Şey... Anton Çehov. Yavaş yavaş. Ben kimi görürüm? İvan Vasiliç. Kumral Koçuk. Ne gözlenilmez teşrif. Ziyade memnunla. Necə dolanırsınız? Minnətdarım, bəs siz necə dolanırsınız? Sayı mərhəmətinizlə xeyir duanız var. Alçizanə rica edirəm. Buyurun, eyler. Sağ ol. Ben oradan bakıyorum. Ha,
Düz buyurursunuz. Düz buyurursunuz. Komşuları unutmak olmaz. Bu nedir böyle? Frak giymişsiniz. Ağırcayları unutmuşsunuz. Hasa gidirsiniz sırgalım. Ha? Ben ancak size gelmişim. Hürmetli Stefan Stefaniç. Size gelmişsiniz. Doğrudan. Onda frak niye giymişsiniz? Öyle bir yeni tebrikine gelmişsiniz. Değerli. Mes. Ben bu kadar yolu dört nala çapa çapa ona göre gelmişim ki hürmetli Stefan Stefaniç. Siz bir tevekkeyle narahat edin. Düz evveler develerle sizden kömek istemeye şerefine nail olacak mı? Ben bir kurtum su için hürmetli Stefan Stefaniç. Çok erken. Su! Pul istemeye geldim. Kulağının dibini görersin. Ay verdim. Ha. İvan Vasilyev. Ne meseladı? Demeli Hürmet Stepan. Üzü istedim. Stepan Hürmet. Yani gördüğünüz gibi ben ziyade heyecanlıyım. Ergerez. Yalnız siz bana kömek edebilirsiniz. Stepaniç. Düzdür ben bu lütfükarlı dayı değilim. Kömeğinizi mi? Yaxşı. Yaxşı. Sözünüzün canlı değil. Ezilip büzülmeyin. Ha. Gelmişim size kızınız Natalya Stepanovna'ya elçi gelmişim. Sen ne dedin? Ay kumral kut. Baksa çıkmadın. Bir de dedim. Yani ben gelmişim kızınıza elçi gelmişim. İvan Vasilyevich! İvan Vasilyevich! Benim azizim, benim kumralım, koçum! Bir ses ben bunu nice gözlemişim. Kesem edeyim, ben onu laptoptan çaklattım. Ben bunu laptoptan gösterirdim. İvan Vasilyevich! Ben sizi hemşe öz doğma oğlum gibi sevmişim. Vanya! Ben sizi senin gönder. Tebrik ediyorum. Her ikinize mehribanlık ve ürvü muhabbet arzuluyorum. Hem de senin gönder. Ne görürsünüz? Görürsünüz lan. Kötü gibi dayanıp kalmışım. Sevincimden lan atamata kalmışım. İvan Vasilyevich, ben sizi tabii ki gelin Natasha'nı çağırın. Resal İlahi. Stepaniç. Nece bilirsiniz? Ben onun razı olacağına ümit besleyebilirim mi? Ha! Ha!
Kuyruklu koç. Onun, onun minneti olsun. Ha, dedim. Natasha'nın vesaire ve yuvar. Natasha! Natasha! Yergin o da benim için sino gedir, lap pişi kimi. Soyuktu. İmtihan arefesindeki yerini yetmek kimi tir tir esirem. Efsel esas karara gelmekti. Eğer uzun uzadı götür koy eləsən, çox sonalasan hərəyə bir mız qoyub küsursuz qadın və yaxud əsil məhəbbət axtarsan, onda heç vaxt evlənməyəcəksən. Natalya Stepanovnanın evdarlığına söz ola bilməz. Gözə gəlimlidir, təhsili də ki öz yerində. Mənə daha nə lazım? İşə bir bax. Həyəcandan qulağım cingirdəməyə başladı. Mən mütləq evlənməliyəm. Bir mincisi ona görə ki, mənim artıq 35 yaşım var. 36. İki mincisi ona görə ki, mənə dürüst və müntəzəm həyat lazımdır. Cütkoz adam olduğum üçün tez-tez ürək tutmam olur və biraz həyəcanlanan kimi ürəyim döyünməyə başlayır. Amma mənim ən dəhşətli bəlam yuxudur. Elə ki yerimə girib uzanıram, mürgüləməyə başlayan kimi büt, böyrümdən nəsə dartılır. Ağrısı da vurur kürəyimə, bir də başıma. Dururam, gəzişirəm, biraz özümə gəlirəm, gəlib əyləşirəm yerimdə, yerimi rahatlayıram, uzanıram, mürgüləməyə başlayan kimi yenə də zırt, böyrümdə nəsə dartılır, ağrısı yenə də vurur, kürəyimə, bir də başıma, mən mütləq evlənməliyəm, kürəyim, başım, gözüm, qulağım, ayağım. Mən mütləq evlənməliyəm. Səhərə kimi ən azı 20 dəfə. 20 dəfə. Oy! Sizsiz? Sizsiz? Dədəmə baxı. Dədəmə baxı, deyir tüccar gəlir maldanca. Git gör nə istəyir. Salam. Salam İvan Vasilyevich. Salam xanım Natalya Stepanovna. Bu liçimsiz görkəmə görə, yəni döşlük filan üzr istəyirəm. Qurutmaq üçün oxu təmizləyirdik. Thank you.
Eyleşin, eyleşin. Eyleşin. Yavaş geçin. Neçe kotman ot çaldınız he? Tesadür eyleyin. Abi. Tesadür eyleyin. Artık da mahlak eyleyim. Bütün yeni biçenen otunu çalmışım. İndi de ben dert götürüp. Korkuram. Ot çürüyüm bize yola. Oh. Yaman hövseler size mi? Ey yaman. He. Ben de. Yüzünüze demeyi olmasın ha. Yaman yakışmışsınız ya. Yine bil. Yine bil. En de bas çabanlığa kimlik bezenip düzenmişsiniz. Lan çaban olan boşmuşsunuz. Hayır ola. Bırak giyinmişsiniz. Harası gelirsiniz. Valla gelirsiniz nerede? Deməli, məsələ belədir. Əzizim xanım Natalya Stepanovna, mən gəlmişəm sizdən xahiş edim ki, məni axıracan dinləyəsiniz. Əlbəttə, bəlkə siz təcrübələnəcəksiniz, hətta bəlkə rəncidə ola bilərsiniz. Amma... Hə! Hə, nə məsələdir? Çox soyuqdur. Çalışacağım, qısa deyə bilirəm. Əzizim xanım Natalya Stepanovna, mən çoxdan lap uşaqlıqdan şərəf yapam ki, sizin ailəni tanımaq şərəfinə nail olmuşam. Bizim, mənim mərhum xalamın nənəsi sizin dədənizin babasının, dədənizin babasına hədsiz hörmət bəsləyirdi. Bəli, bundan əlavə Lomovla nəsli ilə Çipokovla nəsli həmişə dostluqdadır. Deyəlim ki, qohum əl-qrəba münasibətində olmuşlar. Əgər zəhmət çəkib xatırlasaz, bizim torpaqlarımız da bir növü iç-içədir. Günay Rəzəmdə. Sözünüzü kəsməyə məcburam. Toz ağacı. Məhər, o bataqlı sizindir. Camış bataqlı, bəli, bəli. Mənim də əbəddə. Xeyr ola, o bataqlı bizindir. Ha, yox, xeyrlər olsun, mənimdir. Bizimdir. Yox, mənimdir. Bizimdir. Demək istəyir ki, hardan oldu? Hardan oldu o bataqlı sizin, hə? Hardan oldu o bataqlı sizin? Hardan oldu. Necə yəni hardan? Müsaadenizle onu da bildirim ki Camış bataqlığı evveller mübahisəli əraziydi. Ama indi hamı bilir ki o yer mənimdir. Evveller mənim mərhum xalamın nənəsi o bataqlığı kərpiş tutmaq için sizin dədənizin babasının kəndlilərinə vermişdi. Onlar da oradan 40 il istifadə eləməyə alışdıqları üçün bir növdəri ki bilirlər. Ama əsas namə çıxanda... Bataqlığı bizimdir, ver salam. Mən sizə sənəd, sübut göstərəm. Yox, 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 mənə sənəd, sübut lazım deyil. O bataqlığı bizimdir, ver salam. Öncətləşməyə mən özüm İvan Vasilyeviç. Xanım Natalya Stepanovna, müsaadənizlə ərz elədiyim kimi, mənim mərhum xalamın nənəsi üçün sizin dədənizin babasının kəndliləri... Sizin nənəniz, babanız. Ola.
Qara yaxşı. Halanız, heç nə başa düşmək istəmirəm. Camış vatanlığı bizimdir, vəssalam. Camış vatanlığı bizimdir. Aa, bizimdir. Mənimdir. Bizimdir, vəssalam. Bizimdir. Şey. Bizimdir. Hə, bizimdir iki gün. Mənim. İki gecəsi bu telməyə çalışsaz. Mənimdir. Lap 15 frak üstüsü günsüz. Camış vatanlığı bizimdir. Sizin torbağınızda gözüm yoxdur. Amma öz torbağımı bir qarışdı, belə sizə verirəm. Natalya Stepanovna, müsaadənizlə ərz edeyim ki, o bataqlıq heç mənə də lazım deyil. Əgər könlünüzdən keçirsə, o bataqlığı mən sizə bağışlaya da bilərəm. Ora, mənimdir. İstəyirsiniz, alandır bataqlığı, mən bağışlayayım sizə. Hə, sizin belə davranışınızı imama sizin işinə başa düşə bilmirəm. Ötən əl, taxıldıya maşınımızı sizə verdik deyə, öz taxılımızı ancaq və ancaq noyabr ayında... Sizin davranışınız, əsr qonşuların davranışı deyil. Siz demək istəyirsiniz ki, mən qəsb... Xanımça! Nə? Xanımça! Mən bu vaxta kimi heç kimin torbağını qəsb eləməmişəm, heç kimə də icazə verməyəm ki, mənə qəsbkar desin. Camış batalığı mənim... Demək siz ki, aldatdım, hə? Bizimdir. Mənimdir. Bizimdir. Mənimdir. Mən indi o çanalarımı ora göndərəcəm, siz də baxın. Hey, haradasınız? Necə, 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 necə? Hə, bataqlıq bizimdir. Mənim o çanalarım indi orada olacaq. Mən də onların dallarından vurub, qovarım. Hünəriniz çatar? Hünəriniz çatar? Çatar. Yəni siz qanmırsınız ki, camış bataqlıq mənimdir? Hünəriniz çatırmaz. Onda qışqırmı? Əgər qışqırmaq istəyirsinizsə, gidin öz evinizə. Burada isə təvəqqi edirəm, səsinizi kəsin. Öz evinizdə deyin, sizin olma sizin. Xanım Natalya Stepanovna, əgər indi kiçəkindəki damarlar dumur çalmasaydı, əgər ürəyin yaralı quş kimi çırpılmasaydı, əgər bu ətmi kəsən dəhşətli özü cavablar almasaydı, mən sizlə başqa cür danışardım. Canım quş batalı mənimdir. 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 Siz burada nə barədə belə sülüm-sülüm qışqırırsınız? Dədə, lütfən, bu ağa bəyi izah edin. Camış batanlıq kimi məxsusdur, bizə yoxsa onlar. Qızım! Quzum! Bəli. Camış batanlıqı bizimdir. Stepan Stepanı, çək olmasa siz dərakəli olun, hardan oldu sizin? Müsaadənizlə ərz edeyim ki, mənim mərhum babamın, xalamın nənəsi o batalığı sizin dədənizin babasının kəndlərinə vermişdi. Onlar da oradan 40 il istifadə eləməkləri alışdıqları üçün birinə özləri ki, biliblər, amma. Amma əsas mənim çıxanda... Müsaadənizlə, İvan Vasili. Siz unudursunuz ki, kəndlilər məhz sizin nənənizə töycü ödənirdilər. Bilirsiniz nə üçün? Çünki o vaxtlar o ərazi mübahisəli idi. Amma indi küçədən keçən it də bilir ki, o ərazi bizimdir. Siz yəqin planı görməmişsiniz. Amma mən sizə... Sübut edirəm ki, o yenə mənimdir. Siz mənə heç nə sübut edə bilməzsiniz. Bax, mən sizə sübut edəm, sübut! İvan Vasiliç. İvan Vasiliç. Bəli. Siz qışqırmaqla mənə heç nə sübut edə bilməzsiniz. Mənə heç kəsin torpağı lazım deyil. Öz torpağımın bir qarışını heç kəsə vermərəm. Verməzsiniz. Bəttə verin. Tut zamanınızı. Nəyə görə? Axır. Nəyə görə? Mənlə danışanda xayiş edirəm səsinizi qaldırmayın. Belə, o torpaqlar mənimdir. Madam ki, siz bu iddiadasınız, onda mən o torpaqları sizə verməkdənsə kəndlilərə bağışlayaram. Bax, belə. Başqasının torpağını bağışlamağa
Dəniz yoxdur axı. Stepan. Müsaadənizlə. İcazə verin, mən deyim. Buna mənim ixtiyarım var, yoxsa yoxdur. Var, yoxsa yoxdur. Mənlə danışanda xahiş edirəm səsinizi qaldırmayın. Mən sizdən iki dəfə böyüyəm. Mən bu cür danışığa alışmamışam. Hə də? Stepan, hiç görürüm siz beni ya gör ya da axmaq hesab edirsiniz. Mən sizə dedim ki, camış bataqlığı mənimdir. Ne? Bəli, mənimdir. Camış bataqlığı mənimdir. Bataqlıq bizimdir. Mənimdir Stepaniç. Camış bataqlığı mənimdir. Dədə! Hə? O çalımlarımızı elə indi yumuruyor, hə? Taşın! İlhan Vasiliç, mən sizdən təvəqqə elədim. Mənə qışqırmayın, səsinizi qaldırmayın. O yerlər bizimdir. Bizimdir. Dedim ki, mənimdir. Stepan. Bəli, siz müsaadənizlə əz edim ki, siz qəsbkarsınız. Dədə! Bəli! Dədə! Qəsbkar! Oturmamızı qəsbkar! Qəsbkar! Hadi uşaq. Siz qəsbkarsınız. İndi nə mələdiniz? Ay, yolluq mərəmov? Ha? Babanız en yaşın biriydi. Balaca kalanızsa. Balaca kalanızsa. Şehirden gelen Alexi Teptor'a koşulup kaçtı. Nasıl sıçalım değilse. Ne olsun o yaşta? Özü biler. Sizin ise ananız. Bak. Yan pörtü geçin.
Kovladık. Hansı da senin üstünde. Sana göre oldu. Bana yürü. Bana yürü. Sana göre oldu dedi. İndi bana çıkar ki. Bütün günahı. Bu da o. Git. Beni burnuna...
sözüm sen deyir. Əff eləyərsiz. Ben indici yanıma düşdü ki, Camış batalım sizin. Buyurun, buyurun. Gel, neleşin. Ayağım keyif, ürəyim döyünür. Camış bataqlı məndir. Bəli, bəli, sizin. Artıq iki gözüm səriyir. Mən sözümün ağasıyam. Torpaq boş şeydi, sözsə ağızdan çıxa. Bəli. Əsas sözdür. Hiç bilmirəm nədən danışır. Ova gitti fikriniz yoktu. Kıh. Tut Torağay oğluna. Hanım Natalya Stepanovna. Biçimden sonra Torağay oğluna gitmeyi fikrindeyim. Yakin eşitmemişsiniz. Benim tazım Tapağ Hanım. Aksımağa başlayayım. Ay yazık. Bilmirəm, ya ayağı burxulub, ya da ki... Kimisə idi, qapım. Hələ bu həndəvərdə onun kimi tazı yoxdur axı. Hələ qiymətini demirəm. Düz Mironova, düz 125 rubl vermişəm. Çox vermişsiniz, Mironova, çox vermişsiniz. Yox, məncə çox ucuz almışam. Belə tazdan harada var? Mənim dədəm öz... Qapağını cəmi cümlətən 95 rubl alıb. O sizin tapağından yüz dəfə yaxşıdır. Qapağın tapağından yaxşıdır. Öldürməyin məni xanım Natalya Sebanovna. Necə, qapağın tapağından yaxşıdır. Düzdür. Bizim qapağın hələ cavabı. Amma ovu qovmaqda, onu tutub gətirməkdə heç balçam, heç qədər onun yaxşısı yoxdur. Hanım Natalya Stepanovna, əlbəttə, bəlkə sizin qapağın, yaxşı, onun, müsaadənizlə, ərz edeyim ki, onun, onun alt çənəsi gödəydi. Gödək çənədir. Bəli, gödəydi. Ölçməyəmsiniz? Bəli, əlbəttə, ölçmüşəm. Nəyi, yox, sizin, bəlkə, quşu qovmağı, yaxşıdır, amma vurulmuş quşu tutmağı. Bilməli, bugün sən olur. Bizim qapağa cinsin. Beysəri də yoxdur. O, tutağanla qapağanın törəməsidir. Sizin tazınızın isə cinsi bilinmir. Qoca da. Ey bacarı. Dilləri bir sümüşdür. Nə olsun, qocadır, xanım Natalya Stepanovna, mən öz tapağanımı sizin 5 dənə qapağan kimi tazıya dəyişmərəm. Tapağan əsli tazıdır, qapağandan isə tazı demək özü gülüşdür. Bəli, bəli. Xanım Natalya Stepanovna, bilmirəm, bilmirəm sizə doğulub. Gəh deyirsiniz ki, camış batalığı sizin. Gəh deyirsiniz. Tapağan qapağanla yaxşıdır. Sözünün düzünü deməyən insanlardan açıq gəlir. Xanım Natalya Stepanovna, görürəm siz məni ya kör ya da axmaq hesab edirsiniz. Nəhayət başa düşün ki, sizin qapağan gödəkçənədir. Gödəkçənə deyil. Bəli, gödəkçənə deyil. Gödəkçənə deyil. Gödəkçənə deyil. Qışqırmağa mənə qışqırmağa deyil. Gödəkçənə deyil. Gödəkçənə deyil. Qışqırmağa nə lüzum var? Başa düşə bilmirəm, Yaman Vasiliyeviç. Tapağan, tapağanla 100 dəfə yaxşıdır, 100 dəfə yaxşıdır. Artıq mən bu mübahisəni davam etdirəm. Boynunuz almayana qədər ki, tapağan, qapağanla pisliyi mübahisəmiz davam edəcək.
Mən mübahisəni davam eləmək istəyirəm. Amma maraqlıdır ki, ən az oradan başı çıxanlar o haqqında niyə bu qədər çox mübahisə edirlər? Mən istəmirəm, dediyim kimi. Artıq mumluyum. Mumlamayacağım. Mumluyum, kaynatırsın bana! Mumluyum! Mənim bağlar! Mənim Dede! Lütfen! Vicdanlı insan kim deyim görüm? Kimin kapağını yakışılır? Onu tutağını yoksa bizim kapağını? Dede, Stepan Stepanıç, hiç olmasa siz deyin. Sizin kapağın gövdeyi çenedi ya yok. He ya yok. Kızım! Tabi. Kızım! Lap tutar ile gövdeyi çenedi. Sizin tazınızın müsbət keyfiyyətləri var. Amma sizin tazınızın çatışmayan iki xüsusiyyəti var. Müsbət cəhətlərini də deyin də, niyə demirsiniz ki? Deməli, sizin tazınızın ayaqları bəxti. On basın boynu yoğurdu. Ama bayağı dediğim gibi sizin tazınızın içi çatışmayan cehennem var. O koçadı ve yapık sıfattı. Sizin tazınız kocadır ve yapık sıraktır. Deliler olsun. Mesel. Beni affeylersiz, benim üreğim görürüz. Gelin faklara esaslanalım. Stepan. Faklara əsaslanan İvan Vasiliç. Bəli. Keçənlərim, Arif günlərim düşənəyində mənim tapaqanım qrafın tutaqanı ilə yan-bayan qaçırdı. Sizin tapaqansa düz tamam kemal bir ves geri olsun. Qamışdı. Bəlilər olsun. Niyə? Niyə? Çünki qrafın qulbeçəsi onu qamçıyla vurdu. Bəli. Vurdu. Əcəbəlidir Stepanıç. Əcəbəlidir. Çünki bütün tazlar tökülə vurdu. Bəli. Bütün tazlar tökülə vurdu. Sizin tazınızsa qapağandınız. Çölde otlayan qoyuna hücum çəkmişdi. İvan Vasiliç. Bəli. Gəlin bu mühəlifə. Qoz adama. Bilirsiniz niyə geri qalmışdı? Çünki hamı mənim itimin paxıllığını çəkir. Bəli, hamı. Siz hamınız paxılsınız. Elə siz də paxılsınız. Elə ki, görürsünüz ki, başqasının tazısı bir balaca yaxşıdır. O saat başlayırsınız. Ay, nə bilim belə, ay, nə bilim it yandı, örtən apardı. Mənim hər şey yadımdadır, İvan Vasiliç. Mənim də hər şey yadımdadır. Mənim də hər şey yadımdadır. Axı, sizin yadınızdə olan nə belə? Ayağım keyib, ürəyim döyünür, daha dözə bilmirəm. Hadi, okey. Yavaşınız, sizdən heç hoşçu olar? Atamı nə bilmirsiniz? Sizin işiniz nə tutdur? Bir öldürməkdir. Düz sözə nə deyəsən?
Ivan Vasilyevich, siz bu ürək döyüntünüzlə evdə otursanız daha yaxşıdır. Siz hara? At beni tanı. Siz istesem doktor. Siz hara ovçuluk? Hələ bir ovçuluqdan başını çıxsa dərd gəlir. Sizinki ov deyil. Siz ova ona görə gedirsiniz ki, başqasının tazısına mani olasınız. Bir də ovdan sonra, baş-boş tanışasınız və mübahisə eləyəsiniz. Siz ovçu deyilsiniz. Ovçu! Hələlər ovçu! Güya siz ovçusun! Mən ovçuyum. Müsaadenizle onu da bildirim ki, siz ova ona görə gedirsiniz ki, qrafaya otaqlanasınız. Bəli, siz də fitnə fəsad salasınız. Bəli, siz ara qarışdır... Siz ara qarışdırırsınız. Sən Stepanic, bəli! Sən ara qarışdır! Səni dinləmələdin, ay yoluq nəran olur! Mən səni başını... Çöp uçaqlan, qarafayı başını kəsirəm kimi kəsirəm. Mənə qarışdıram. Sizsə, hamı bilir, arvadağızsız. Mənim arvadım yoxdur. Arvadağız. Mən yıxılıram, yıxılacaq. Stepanic, ürəyim döyünür, ürəyim patlayacaq. Ürəyim patlayır. Thank you.
İndi isə... Bir az var. İndi isə öpüşün. Nasıl? Natarsan? Natarsan? İvan Vasiliç! Mah! Ben çok hoşbaktım hanım Natalya Stepanovna. İndiyse ayağım ne biliyor? Ayağım döyünür, yüreğim keyip. Ben çok hoşbaktım. İndiyse şampan. Şampan. Elə bir çiğnimlə dağ götürüldü. Maestro! Muzika! Hiçbir durmak sürat bozunlar da porumu dilli. Kamu mısır, kamu patroka. Ay kamu baklosu değil. Может, их не просто мачо, тонкий ум, орлиный взгляд. И не может быть иначе, так я вам всегда говорю. Кто пешком сидит на свадьбе, не танцует, не поет. За такое поведение пусть мне тысячи отдает. Bizi.